Və Almazxan müəllimə də eşidək. Belə eşidək ki, mən deyərdim ki, Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Yenə də deyirəm, onların sayəsində, ordumuzun sayəsində bu xoş günlər bizlərə əlmağan olubdur. İndi Almazxan müəllimlə də xahiş edək bir dənə şəhidlərimizin xatirəsini, onların xatirəsinə gözəl bir şəhidlər mahnısı ilə buyursun. Sağ ol, mənim alacağını söyləsin. Vüqar, ay Vüqar, sən təbrik edirəm qardaş. Allah sənin balan xoşbaxt eləsin. Günə gün olsun inşallah. Böyük toyuna gələk Allahın köməkliyinə. Gələn qonaqlar da hamısı xoş gəliblər. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allahdan diləyək onun. Allah ordumuza dəyməsin. Allah Ali Baş Komandanımıza dəyməsin. Cəmi şəhidlərə Allah rəhmət eləsin. Çox sağ ol, amin. Dünyanın heyrete salan oldunuz. Azatlık odundan yanar oldunuz. Köçük yüreklerden kalan oldunuz. Unutmak olabilir mi? Sizi şehitle dünyanın heyrete salam oldunuz. Azatlık odundan yanar oldunuz. Köşüp yüreklerden kalan oldunuz. Olar mı sizin şehitler? Vay, unutma, olar mı sizin şehitler? Nüfrete çevrildi bakışlarınız. Kaldı şekillerde nakışlarınız. Unutmak olar mı? Unutmak olar mı? Sizi şehitler. Unutmak olar mı? Sizi şehitler. Dünya
şehitlerin yarım eyleten çalan vurunuz azatlık kolundan yanar oluruz çözük yüreklerde kalan oldunuz unutmak olar mı sizi şehit Get boyna kurban, ay beten ol.